Xalq artisti Röyə Ayxan reper Elşad Xosə ilə bağlı ittiham irəli sürüb. Müğənni Elşadın ailə qurduğu xanımın bir uşağı olduğunu söyləyib. Bu haqqda Röyə Showroom proqramında danışıb. Xanımının övladı var. Eşitdiyimə görə qızın övladı var. Toyda içəri girəndə balaza uşaq da gəlir. Əgər övladı varsa onunla evlənibsə çox hörmətim artdı çünki bir qadının qəbul etmək övladını övladı kimi sevmək xosəyə yaraşardı. Onu alqışlayıram, əllərimlə, ayaqlarımla alqışlayıram deyə rəyyə əlavə edib